Yəni ona hazırlığı yoxdur. Ay o hay deyir ki, Xameneyi deyir ki, mən bizzat bax buna hazırlığımız yoxdur. Buna bizim hazırlığımız və planlarımız olmalıdır. Bilirəm ki, Azərbaycanın milli hərəkətinin vəziyyəti, malisi, durumu, ondan sonra bizim kütlə problemimiz yoxdur, millət. Bizim məhkûrə problemimiz yoxdur. Mən o dirəniş təşkilatının bir dənə bildirişini gördüm. Həqiqətən dəhşətə gəldim ki, məsələn, 2 dildə, həm türkü, həm farsi dildə bir dənə platform çıxardıblar, bir dənə kitabca. Bu həqiqətən böyük bir dənə inqilabdır. Bu cür böyük işlər də görürlər təşkilatlarımız. Amma hər hal bizim hazırlıq, bizim bu mövzuda gərək hamısı bir, əlan Kürdlərin hamısı yığışıbdılar, bir dənə qrup təşkil veribdilər, təşkilat təşkil veribdilər. Bizim də o cür bir qurumumuz olmalı. Niyə hərə mütəfərriq, hərə özü bir tərəfə çəkir? Ağa, olmaz. Bu həqiqətən olmaz. Buyurun. Hazırlıq demək elə hər tərəfdən gedir. Hər kəs öz imkanatına görə hazırlıq gedir. Çünki siz elə gözəl nöqtə işarə elədiniz. Bu indi mekanizmi və silah maaşa məsələsi UN-də, BMT-də gənə də söz söhbətidir. Bu günlər indi burada danışırıq. İndi UN-də gizlincə bağlı qapıların dalında İrana qarşı danışıqlar gedir. İngilistanın nümayəndəsi təhdid edibdir ki, biz mekanizmi maaşa bilirsiniz ki, İran əgər uymasa Hücum, İrana hücum, atom məsələlərlə bağlı, atom zəncirləşdirməsi ilə bağlı mekanizmi maaşa getirdiklər ki, İranın nə mənə bu kimi qərarətlər İrana qarşı ambargolar tutulubdur, təhrimlər tutulubdur, alınıbdır. Hamısı həyata keçiriləcək və bütün üyələr, UN-in üyələri onu icra etmə məcburiyyətindədir. Və bu İrana birbaşa fəlakət gətirəcəkdir iqtisadi baxımdan. Rejimin çox pis günlər qarşısındadır və ona görə bu günlərim UN-də olan hərəkəti rejimi elə qorxudubdur ki, bu günlərim İran Xarici İşlər Naziri Fransa'nın, İngilisin və Almanın demək ki, səfirlərini çağırdı Xarici İşlər Nazirinə və orada birilərinə dedi ki, nə haqqına mənim əleyhimə UN-də belə bir iş Amerika ilə birlikdə qabağa aparırsınız. Onlar da ki, təbii də istəkləri dedikləri budur ki, sən atom məsələsini 60% zənginləşdirməni, uraniumu aparsan 90-a. Yəni sən 5-6 bomba atom düzəltməkdəsən. Və bu 5-6 bomba atomla bəllidir ki, sən hədəfin dünyanı bir-birinə vurmaqdır. Çünki bu kimi fəqət zor deyibsən və çalışıbsan ki, o dünyanı təhdid eləyərək ayaq üstə qalasan. Və indi də sən atoma əl tapsan nələr olacaq? Ona görə UN-də fövqəladə bir çağırış, özdə çağırışı kimlər veribdir? Çox maraqlıdır. Rejim indi kimi Yunanı həmişə kühlərə qarşı kullanıbdır və çalışıb Yunanı bölsün. Başda gedən o 5 ölkəki çağırışa UN-i çağırıblar. Elə birisi Yunandır. Yəni Yunan, Amerika, Japon, Kore Cənubu və Britaniya ilə birlikdə UN-i çağırıblar, BMT-ni çağırıblar ki, gəlin birlikdə oturaq danışaq ki, İran gedir atomlaşmaya və bu təhlükə ilə qarşı-qarşıya. İndi bununla bağlı milli hərəkətlər, təşkilatlarımız nə etməlidirlər, siyasi qüvvələrimiz nə etməlidirlər, milli öndəgədən fəallarımız nə etməlidirlər, hamısı hazırlıq üçün hərəkət etməlidirlər. Elə bu ki, biz görürük ki, hərəkətin ən tanınmış milli fəalı Yürüş bəy Mehrəlibəyli həftədə bir oturur, danışır və fikirlərini açıq və qorxmadan, çəkilmədən toplumla paylaşır və onun danışıqları da çox geniş yayılır milli hərəkətin içində. Hər danışığı 500 nəfər vasitəsilə təzədən pəxş olunur. Bu göstərir ki, nə qədər diqqət mərkəzindədir. Və bu özlüyündə elə bir dənə demək ki, millətləşmə prosesində siyasiləşməyə getmə bir yoldur. Halbuki normal şəraitdə belə qarşılanmaz bir nəfərin danışır. Yəni burada hər kəs özünə uyğun hər millət qabağa gedir. Kütlədə keçmişdə müəyyən ölkələrdən bunlar ağac kimi demək ki, kullanılıblar və maddi baxımdan problemləri olmayıbdır. Çox rahatlıqla bir-birinin yanına gəlirlər, bir-birini öldürsələr də, bir-birlərini dava eləsələr, çox rahatlıqla müəyyən güclərin
fişağı altında hemen bir binada otururlar. Bizdə belə bir proses yoxdur. Azərbaycan Milli Hərəkatının heç bir Düz təşkilatını mənim sözümü indi siz biraz da aram dediniz. Mən biraz həyəcanlı deyirəm. Siz aram deyirsiniz. bəli. Bizim milli hərəkətdə təfavütlər vardı Kürdünə, ya Fars siyasi təşkilatlarından və beləliklədir ki, bizim siyasi təşkilatlar, Azərbaycan Milli Hərəkatı siyasi özlərinin imkanları daxilində, özgür olaraq, öz istəkləri ilə çalışırlar ki, gündəlik böhranı siyasi rejim içində getməkdədir və İran stratejik bir böhran içindədir və bundan çıxa bilməyəcəkdir. Çünki istər-istəməz UN-in, ya Amerikanın, nə bilim, İngilisin, Fransanın, o bunun baskısı və ambargoları şiddət tapacaqdır və başda da Trump'dır. Trump birbaşa namə yazıb yollayıb Xameneiyə, bir həftə bunu bax verib Rusiyaya gətirib. Trump bir həftə buna bax deyib, mən namə yolladım. İran rejimi deyib, mənə namə gəlməyib. Bugün bilinibdir ki, naməni veriblər Ruslara. Lavrov gətirib verəcəkdi İrana. Lavrov ki, Rusiyada deyibdir ki, baba, mən naməni oxudum, gördüm mən bu naməni versəm İrana, bunlar tutacaqlar, patlayacaqlar. O yüzden məsləhət bilmədik naməni İrana verək. Yox, İran 2 dənə namə göndəribdi. İrana 2 dənə namə göndərib, ikisi də çatıbdır. Yəni indi sizə onu deyəm, Əli bəy. İndi Qətər tərəfindən, Umman tərəfindən namə dünənlərim yetişibdir İranın Xarici İşlər Nazirliyi. O ikinci namədir. O ikinci namədir. Yox, elə həm onu bir dənədir. Bir dənə namədir ki, qabaqsa Amerika veribdi Lavrova, veribdi Rusiyaya ki, yetir İrana. O naməni Ruslar bir həftə saxlayıblar, verməyiblər. Deyiblər ki, baba, bunu versək, bu yəni İran təslim olcudan. İran atom məsələdə, niyabati qüvvələrdə, raket məsələdə təslim olur və İran da olmayacaq, bu savaşa gələcəkdir. Elə eləyək ki, İranı əlimizdə saxlayaq. Ruslar belə düşüncə ilə. Çünki bu qədər tünd olmaz. Biraz yumuşaq yolun namını verməyib. Trump bu dəfə Umman vasitəsilə naməni yollayıbdır. Və Umman çatdırıb İranı. İran da oxuyubdur. Oxumaq həmində dönən opposition dedi ki, sən istəsən bizi quldurluq etsən, bizim dağıdasan. Sən istəsən də mən sənin yanına gəlmərəm. Yəni belə bir məsələ Mozart tuburtalıqda. Niyə? İran doğrudan çox pis durumdadır. Ya gərək, əlbəttə ayrı bir xəbər də bugün yayıldı ki, Əraqçı dedi ki, dolayısı yolu ilə biz müzakirə edərik. Yəni müstəqim yox. Çünki Xamenei deyib ki, müstəqim müzakirə etmək adamın şərəfəti olmuyor. Yəni şərəfsizsiniz müzakirəyə. O yüzden Əraqçı deyib ki, dolayısı yolu ilə Umman vasitəsilə ya başqa bir ölkənin vasitəsilə eləyə bilirlər olsa Amerika ilə müzakirə edir. Yəni İranın da müzakirədən başqa bir çıxışı yoxdur. Ya da ki, savaşa gedə. Savaşda ki, dağılmasıdır. Savaşda heç şansı yoxdur. Hər halda rejim çox pis bir durumdadır. Və bu pis durumunda Əli bəy çox maraqlıdır. Elə açıqlamalar da gəlir rejimin əleyhinə öz içindən ki, çox gülüncüdür. Məsələn, Möhsin Rəfiqdost İranın, Supahın geçmiş başkanı əslən bir də onu ki, bir sala çıxa ki, nə danışır? Gəlir İranın televizyonunda açıq deyir ki, mən demək ki, mən öldürdüm Şahlu Bəxtiyarı Uveysini, mən öldürdüm, qətlim, mən fərmanını verdim. Nə bilim, sayır da, bu 4-5-in də bundan sayır ki, bunların hamısının qətlin fərmanını mən vermişəm. O da deyir ki, haçaq elə, özünüz verdiniz, dedi. Deyir, mən verdim, sonra Nəqqaş Uveysini, Nəqqaş Enisi ki, tutmuşdular bu onların mucri Fransada. Mən durdum, getdim. Supahpaslan başkanı idi. Vəzir Supah idi. Deyir, mən durdum, getdim Fransada, Xarici İşlər Nazirliyində Fransanın, İranın səfirində bu onların mütərzim apardım. İranın səfirin görə qetildi ki, onun mütərzim apardım və dedim, mən nə deyirəm, tərcümə elə. Deyir, vəzir Xarici Fransaya dedim ki, bu Enis Nəqqaşı ya həmən bıraxacaqsan 2 həftənin içində. 2 həftəyə bıraxmasan, biləcəksən ki, bir dənə uçaqlarınızdan biri göydə patlayacaq, neçə nəfəriz öləcək. Deyir, mən bunlar dedim, o da deyir, belə qaldı. Deyir, səfir də dedi, tərcümə edin, dedim, hamısını tərcümə edin. Deyir, yəni sən fikirləşdin ki, İran elə bir günə düşübdür ki, bu günlərin tamam çirkin işlərin. Şu dünya deyir, baba, sən teröristsən, sən adam öldürənsən. Möhsin Rəfiqdus deyir, hə, biz adam öldürənik. Bu yolun baxıb da görmə çox pis olubdur. Möhsin Rəfiqdus'un dəftəri deyib ki, bu beyin baxımından xərablaşıbdır, bunu xoşlayıbdır bu sözləri deyir.
Yəni bu nə deməkdir? Bu göstərir ki, rejim içində parçalanma gedir. Bir bölüm istəyir deyir ki, hə biz elirik, vururuq, dağıdırıq, qorxmuruq, yenə də elərik. Bir bölümdə Pezeshkian kimi deyir, yox baba, deməzlər, eləməzlər, yumuşaq olurlar. Bu parçalanmadır hakimiyyətin içində. Biz bunları qəşəng görürük və bu da cəmaatımızın içində daha artıq rejimin əlini açır. Cəmaat daha artıq bir doğrudan bu rejimin mahiyyətinə və bunlar çox gözəl. Tək bir dənə bu Mohsin Rəfiqli üstü ha. Əli bəy çox gözəl bir fakt ortaya çıxdı təzəlikdə. Irak-İran savaşı, İran hey istedi deyək ki, baba, Irak bahis olub ki, bu savaş olubdur. Irak bizə həmlə elədi. Təzə bilinib ki, Irak həmlə eləməmişdən öncə İranın özü danışıb, o da təzə İran televizyonunda danışıbdır. Bilinmir, bunlar bilərək eləyirlər bunu yenə. O da deyib ki, o kimdir? O da həm demək ki, Ay Musavinin, həm Rəfsəncanının, nəyin, kimin, çoxlu prezidentlərinin demək ki, əmniyyət, güvənlik məsələlərində sorumlusu idi. O deyir ki, mən özüm Rəfsəncanı vaxtı əlimdə olan qüvvələrə ki, deyib, bundan Möhsen Rizanın xəbəri var idi. 1000 dənə bomb dedim, düzəldin, hələ savaş başlamamışdı İrandan Irakın ki. Deyir, dedim, 1000 dənə bomb alacaqsınız, aparacaqsınız, Irakın içində ətrafda qoyacaqsınız, patladacaqsınız. Xəbərinə soruşur ki, 1000 dənə, deyir, elə hə, deyir, 999 dənə yox, 1001 dənə yox, deyirsin, özüm dərxastını verdim 1000 dənə bombun. Apardılar, Irakın içində yerləşdə patlatdılar. Irak dövləti Saddam Hüseyin diktator. Amma vaxtı görün 1000 dənə bombun topağında patlı, həmlə eləyəcəksən də, bəs həmlə sənsən, baisi savaş sənsən İran. Bu xəbərlərin də bunlar yayırlar televizyonlarda, cəmaat da bunlar eşidir. Cəmaat çox deyil, cəmaat eşidir, görür və görəndə, biləndə oturur, təhlil edir bunları. Ki, baba, bir dənə hakimiyyətlə qarşı-qarşıyaq ki, dünyaya meydan oxur, adam öldürür, ölkələrə müdaxilə edir və beləliklədir ki, rejim demək ki, çox bir pis və didərgin gündədir. Normal şəraitdə eləməzlər, deməzlər, danışmazlar. Heç bir diktator rejim cəhət deməz, mən nə qələt dağıtıram. Amma əgər bunlar deyirlər ki, biz bu cür bomb qoyuruq, adam öldürürük, neyinirik, əgər bunlar deyirlər, göstərir ki, işlərində bohran, stratejik var. Yəni, daha bunlar çox zəif bir durumdadırlar. Və Xamenei bunları eləyə bilmir yıxsın dövrünə. Beyt rəhbəri eləyə bilmir daha rəhbərlik eləsin. Kontrol eləyə bilmir bunları. Və buna görədir ki, siyasi qüvvələr daha aktiv olmalıdır. Mən sizə qatılıyorum ki, siyasi təşkilatlarımız daha güclü sahədə olmalıdırlar. Olmasaq utuzarıq. Yəni, elə bir şəraitə gedirik ki, əgər bu mekanizmi maaşa ki, UN-də bu günlərin danışlanır və sabah mümkündür bu nəticəsini sabah açıqlayacaqlar. Sabah mümkündür bu məsələ üzə çıxar ki, mekanizmi maaşa təsvib olundu. Hələ oktobda olacaqdı, ha, atdılar qabağa. Deyirlər, oktobra kimi İran atom bombuna əl tapar. Əgər indidən bunu təsvib eləsələr, İranın beli sınacaqdı. Çünki bunlar Pezeshkianı nəyə gətirdilər? Ehtimalı da vardı ki, təsvib ola bu cür ki, görsənir. Bunlar Pezeshkianı gətiriblər ki, bu məsələlərin qabağını ala, yumuşaq danışa, modern danışa, mədəni danışa, həm İranı cəmaatlarını toparlaya, biraz belə ılımlı danışmaqlığı ilə həm eşiyə bir pozitiv işıqlar verir. Amma bunlar elə bir oyun oynadılar ki, gətirdilər, həm zərifi ötürdülər eşiyə, həm də ki, ay himmətin ötürdü eşiyə, ekonomi bakanın, Pezeshkianın. Yəni, Pezeshkian dedilər, sən ki, bura kimlidir, sən otu yerində. Və beləliklədir ki, bu tərəfdə anladı ki, daha anlaşma yox. Ya İran təslim olacaq, ya savaşa gedəcək. Yəni, bundan artıq başqa bir yol yox. Və bu çox ciddi bir məsələlərdir İranda getməkdədir. UN-də, eşikdə İran əleyhinə təslim olmaqdadır. Əgər bugün İranın Xarici İşlər Naziri oturur 3 dənə önəmli Avropanın təşkilat məmləkətlərindən İngilisi, Fransani, Almanı çağırır və belələrinə təzəkkür verir ki, siz niyə bu işi görürsünüz? Görsədir ki, bəs bilirlər ki, nə olmaqdadır. Bunu tək İran yox, hamımız bilirik, biz də görürük. Biz də xəbərlər axtarıq, görürük ki, belə bir məsələ getməkdədir. Ona görə mən də sizə qatılıyorum ki, çox həssas gündə getməkdədir və düşünürəm ki, milli fəallarımız, milli hərəkətimiz olan qüvvələrimiz daha siyasiləşmələr ilə, daha hərəkəti gündəlik bir-birinin içində dedikodularla yox, bir-birinin alçaqlatmalarla yox, bəlkə bir-birinin arxasında olmaqlıqla
bu siyasi durumu başdan keçirəcəyik və çalışacağıq ki, millətimizin halayçısı olaq, millətimizin sözçüsü olaq. Siyasi baxımdan biz daha bu dəfə öndə olmalıyıq. Və gələnə bir də bizə belə bir imkan gəlməyəcək əlimizə, Əli bəy. Bir də Bəli. götür Allah Amma bilir, elə 10 il, bax, 20 il, bəhs 50 il sonra bundan. bu imkan olacaq, olmayacaqdır. Bu bəhs elə bundandır. Bax, bu imkan bizim əlimizə hər 100 ildə bir dəfə düşə bilər. Həqiqətən bir tarixi bir zətdə nə mənədir, döngədə durmuşuq. Onun üçün biz burada alçaqlama yox, amma burada hərəkətimiz biraz da güclənməli, biraz da qüdrətli olmağını biz arzu edirik. Arzu edirik burada sənin mənim yoxdur. Həsənqulu, Hüseynqulu yoxdur. Mənim xoşum gəlmir. Mənim ola bilər bir adamla xoşum gəlməyə. Amma Azərbaycanımın mənafeyi naminə, Azərbaycanımın cadı naminə, o inkişafı naminə, istiqlalı naminə, ondan sonra öz taleyin müşəxəs eləmək naminə mən gedib o düşmənlə də əl verməliyəm. Burada o mənlici, məniyyətləri qoymalıyıq kənara. Bir-birimizin kənarında durub və bir-birimizin kənarında oturub danışmalıyıq. İndi mənim ola bilər çox adamlardan xoşum gəlmir. Mənim ola bilər çox bəzi adamlardan nifrətim vardır. Amma o nifrət buna mane ola bilməz ki, mən Azərbaycanın mənafeyini ona qurban verəm. Bu, bax, bəhs budur. Mən ayrı şeylə işim yoxdur. Nə birini alçaqlayıram, nə birini yuxarıyı tuturam, nə birini dəstəkləyirəm, nə zat. Küllən Azərbaycanın milli hərəkəti mənim həyatım, mənim zindəciyim buna bir qurban vermişik. O adamlar ki, bu günləri çöldədirlər. O adamlar ki, bu günləri mübarizə aparırlar eşikdə. Elə çöldə gəlib eşikdə mübarizə aparırlar. Onlar da bizə hamısı əzizdir. Hamısı, hər kim Azərbaycan naminə bir qədəm götürür, o bizə əzizdir. O bizim hərəkətin üzvü sayılır. O biri nə mənədir, gəlibdir bu hərəkətdə təxribat yarada, onların yerləri başqadır. Vardılar, mən tanıyıram da. Məsələn, bunların əslən missiyaları təxribatdır. O təxribatı mən qoyuram kənara. İşim yoxdur. Onların nə əlinə, əleyhinə danışıram, nə də zat heç vaxtda mən siz eşitməzsiniz ki, bir nəfərin, hətta təşkilatlar heç bir nəfərin əleyhinə mən bu informasiyalardan tapa bilməzsiniz ki, mən ona qarşı danışıram. Hər halda dostlar, indi konumuzun ikincisinə keçirəm. Çox biz Azərbaycanın milli hərəkətindən, ondan sonra məhbuslarımızdan elə həm bircə danışdıq, düz bir saat danışmışıq. Mahmud bəy, Kürt məsələsi Suriyədə necə gedir? Bax, bu nə üçün onlar xəlli silah oldu? Bəziləri deyirlər ki, Amerika bunlara dəstək vermədi. Amerika, Avropa bunlara dəstək verməyib, düzdə deyirlər. Trump bunların da beqoli zadına haşiyədə saxlayıbdı. Hətta gedib bunlar müzakirəyə gedəndə gedibdilər zaddan da danışıbdılar. Amerikanın orada CENTCOM-un nümayəndəsi vardı. CENTCOM-un nümayəndəsindən o Kürdlərin lideri gedib orada danışıb. Oradan da gedibdi Colani ilə danışıb. Bax, burada nə baş verir? Bir iddə də deyir ki, İran hakimiyyəti istəyirdi bunlara, hətta bir seri silahlar, zatlar da veribdi. O silahları qəbul eləməyibdi. Bir iddə də deyir ki, Ucalanın o projesi ki, Türkiyədə var idi, onların təsiri altında bu iş görür. Bax, bu nə mənədir? Buyurun, siz fikrinizi istərdim. Mən fikirəm ki, neçə amil əl-ələ verdi ki, bahis oldu ki, bu günlərim Suriyədə böyük bir dəyişikliklə qarşı-qarşıyayıq. İndi bu dəyişikliyin öz məzmunu nədir başqa? Amma bu ki, nəzr oldu 6 ay bundan qabaq Suriyədə həmin Kürt YPG PYD təşkilatı açıq istədilər ki, seçim keçirsinlər və seçimdə də öz müqəddəratını təyin etmə məsələsini gündəmə qoymuşdular. Təbii, hər millətin haqqıdır ki, öz müqəddəratını təyin etsin, amma bunlar 2 milyon yarım Kürt
Suriye'nin 33% toprağını işgal edip ve çalışır ki Ərəbin Türkmenin toprağında öz müqəddəratını təyin etmə proqramı aparır ki, Türkiye təhdid etdi. Dedik belə şey alvurasınız, seçimə gedərsiniz, mən müdaxilə edəcəyim. Və bunlar məcbur qaldılar oyuna içərisində. Bu içərisində ki, məsələn, qabağa alınsın və bu zamanın içində yeni faktlar ortaya gəldi. Birincisi Trump'ın çıxması, Trump'ın